Bildiyimiz kimi noyabrın 11-də ölkəmizdə beynəlxalq səviyyəli COP29 tədbiri keçiriləcək. Təhsil müəssisələrində tədris prosesi onlayn qaydada həyata keçiriləcək. COVID-19 pandemiyası ərzində tələbələr və müəllimlər onlayn tədrislə bağlı təcrübə qazanıblar. Bəs indi bu prosesə hazırlıq necə gedir? COP29-la əlaqədar təhsil müəssisələrində dərslər 11 gün distant formada keçiriləcək. Bəs görəsən, təhsil müəssisələrində distant təhsilə keçid üçün hazırlıq işləri necə gedir? Sistem necə işləyəcək? Dərs cədvəllərində dəyişiklik olacaqmı? Bütün bu suallara cavab tapmaq üçün yollandı paytaxt ərazisində olan bəzi təhsil ocaqlarına. Bizi qarşılayan elə birinci tələbələr oldu. Fürsətdən istifadə edib mikrofonumuzu onlara uzatdıq. COVID-19 olan zaman zaten məktəblərdə onlayn təhsil görmüşük Microsoft Teams proqramı vasitəsilə. Yəni mənə görə çətin olmayacaq. Məktəb vaxtı onlayn dərslərə qoşulmaqda bir problem olmurdu. Yaxşı şəkildə dərslərimiz başlayırdı, müəllim dərsi izah edirdi. Biz de həmçinin aktiv şəkildə özümüzü göstərirdi. İnşallah universitetdə həmçinin elə olacaq. Bizim bakalavr koronavirus dövrünə düşmüşdü. Həmin vaxtda biz təhsilimizi distans şəkildə keçirilmişdi və həmin vaxtda heç bir problem yaşamamışdıq. Mən düşünürəm ki, COP29 layihəsi çərçivəsində də heç bir problem yaşamayacaq. Tələbələr distant təhsilə hazırlıqlı görünür. Bəs universitetlər? Tədrisin onlayn keçirilməsi ilə bağlı artıq pandemiya dönəmindən böyük bir təcrübəsi var. Universitet olaraq biz onlayn dərslərin keçirilməsinə tam hazırıq. Bütün işlər daha da təkmilləşdirilibdir. Demək olar ki, bakalavr və magistr tələbələrimizin hamısı dərsləri onlayn formada keçiriləcək. Cədvəllərdə heç bir dəyişiklik olmayıbdır. Yəni, ənənəvi qaydada dərslər hansı saatda başlayırsa, onlayn formada tədrisdə də dərslər eyni saatda başlayacaq. Bizim texniki imkanlarımız və tədris materiallarımız imkan verir ki, cədvəldə heç bir dəyişiklik aparmadan 3 növbəli rejimdə həm bakalavriyat, həm magistratura təhsil səviyyələrində dərs cədvəlinə uyğun dərsləri onlayn qaydada təşkil edək. Tələbələr hər bir semestrin əvvəlində bütün lazımi tədris metodiki materialları elektron sistem vasitəsilə əldə ediblər. Yeganə çətinlik laborator işlərinin aparılması ilə bağlı olacaq və laborator işləri bu 8 gün ərzində məşğələ dərslərinə əvəz olunacaq. Sonraki həftələrdə isə bir məşğələ dərsin yerinə laborator dərsi tədris olunacaqdır. Ziyarət etdiyimiz digər təhsil müəssisələrində də vəziyyət eyni idi. Qeyd edək ki, ali məktəblərdə distant təhsil noyabrın 12-sindən 22-sinə dək Bakıda baş tutacaq COP29-la əlaqədar tətbiq olunacaq. Maya Sabirqızı, İbrahim Yusifli, İTV Xəbər.